bir müddət əvvəl avtobus və velosiped zolağına daxil olanlar üçün tətbiq edilən cərimələrin miqdarı artırıldı. Amma buna baxmayaraq hələ də bu qaydalara əməl etməyən sürücülər var. Ümumi istifadə olan nəqliyyat vasitələrinin yoluna daxil olmuşsunuz. O bir dəqiqəlik sərnişin düşürdüb götürməyiniz neçə nəfər deyim sizə onlarla, yüzlərlə avtomobilin, ümumi istifadə olan nəqliyyat vasitələrinin, sərnişinlərin ləngiməsinə, avtobusların vaxtında mənzil başına çatmalarının qarşısını alır, mani olur. Təkkiyə çıxdım ki, keçim içəri. Sizin özü də bir qayda pozuntusudur. Siz ictimai nəqliyyat vasitələrinin yolunu kəsirsiniz, bir nəfər götürməklə yenə də yollarda tıxaca səbəb olursunuz. Bir nəqliyyat vasitəsinin, o ümumi istifadə olan nəqliyyat vasitəsinin zolağının zəbt edilməsi ilə onlarla, yüzlərlə vətəndaşımız vaxtında mənzil başına çata bilmir, ləngimələr olur. Sürücülərin bəziləri yeni tətbiq edilən cərimələrdən xəbərsiz olsalar da, əksəriyyəti məlumatlı olduqları halda avtobus zolağına daxil olurdular. Niyə saxlamışdınız? Uşağı hazırlığa düşürdürdüm. Məlumatınız var mı həmin zolağa daxil olmaq? Bəli, var. Oldu da indi bir... Cərimələrdən bəs? Bəli, bəli, hamısından var. Nə qədər cərimədir xəbəriniz var? Valla, cərimələrin həmin 40-50 matlarda yəqin. Elə deyil amma. Nə qədər? 100 manat və 2 bal. İndi qardaşlar da... Dedilər, bundan sonra eləmərik. Xaş elə belalara yol verməyək. Baş istəyək, sağ olun, sağ olun. Bir də məlumatınız var idi, həmin zolaqda ümumiyyətlə saxlamaq olmaq. Əslində o şılaqbamla içəri girmək istəyirdim, pultum yox idi deyə qaldım orada. Yoxsa həqiqətən şılaqbamla içəri girib orada gözləyirdim. Adam götürürdüm, bir dəqiqə çəkmədi də, yəni ki, götürdüm, çıxdım. Bilirsiniz də olmaz. Bilirəm, bəli. Bir də məlumatınız var mı cərimələrdə? Bəli, hər şeydən məlumat var. Ona görə də mən heç vaxtın naruşan eləmirəm. O xanımlar o binaya girirdi. Onları düşürdə bilmədim. Gördüm ki, orada saxlasam, avtobusu xəttim bağlayıram. Yəni, onları düşürdüm, sonra yenə də qırı-qırı xəttdən çıxdım. Qaydaları pozan sürücülərlə marifləndirici söhbətlər aparıldı. Həmin şəxslərə müraciət edərək bildirmək istəyirik ki, qeyd olunan maddələrdə dəyişikliklər var, həmçinin cərimələrdə, burada balların tətbiq olunmasında da dəyişikliklər var ki, bu onların da ziyanına olacaq. Yollarda hərəkət edən təkcə nəqliyyat vasitələri, avtomobillər deyil, həmçinin də mopedlər, eləcə də motosikillər də bu qayda pozuntularına təsir olsun ki, bəzən yol verirlər. Buradan onlara da müraciət edib, belə qayda pozuntulara yol verməməyi tövsiyə edirik. Qeyd edək ki, avtobus zolaqlarından və velosiped yollarından qanunsuz istifadə etməyə görə 100 manat məbləğində cərimə və 2 bal inzibati tənbeh tədbiri görülür. Həmçinin bir il ərzində 20 və daha çox bal toplayan sürücülərin nəqliyyat vasitəsini idarə etmək hüququ 6 ay müddətinə məhdudlaşdırılır. Səbinə Həsənova, Vasif Miradəmoğlu, ARB Xəbər.